Çətin durumda seçim etmək bir o qədər də asan iş deyil. Ancaq bir həqiqət var. Əgər çıxış yolu üzərində düşünmələr, sonra götür-qoylar uzun çəkirsə, onda yenidən boşluqlar yaranır və onlar heç də ümumi işin xeyrinə işləmir. Biz indi hal-hazırda bölgəmizdə çox qəribə bir situasiyanın şahidiyik. Ermənistan hərblə sülh arasında çaşqın bir vəziyyətə düşüb. Halbuki ona daha çox lazım olan sülhdür. Çünki Ermənistan müharibə kampaniyasından sonra daha da ağır vəziyyətə düşüb və onun bütün istiqamətlərdə problemləri getdikcə artır. Və Azərbaycanın da konkret təkliflərinə dair Ermənistan aydın cavab verə bilmir. Niyə bu baş verir və nəyə görə Qarabağ bölgəsində onun ətrafında, yəni Azərbaycan ərazilərində yenə də erməni qüvvələrinin təlatumu, sonra hərbi çalışmaları göz önünə gəlir. Bax, bu haqda danışacağıq biz Günlər Üz proqramımızda və bunun üçün də qonaqlarımızı studiyamıza dəvət etmişik. Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Təbii ki, bu məsələ bütün bizim vətəndaşlarımızı, bütün cəmiyyətimizi düşündürür. Çünki Azərbaycan dövlətinin rəhbərinin, Prezident İlham Əliyevin məsələlərə aydın yanaşması var və bu yaxınlarda da Talış kəndindən bir daha Prezident İlham Əliyev həm qarşı tərəfə, həm də dünya birliyinə öz fikirlərini çatdırdı və bildirdi ki, Azərbaycanın istəyi yalnız və yalnız sülhdür. Amma niyə Ermənistan bu məsələ ətrafında yenidən götür-qoy edir, yenə də tərəddüdlərə qapılır? Bax, bu məsələ həqiqətən də diqqət çəkir. Əvvəlcə mən onda qonaqlarımı təqdim edirəm sizə, hörmətli tamaşaçılar. Sonra isə biz müzakirəmizə başlayacağıq və ilk növbədə də Prezident İlham Əliyevin mesajlarını yada salacağıq. Məndən solda Milli Məclis deputatı Tural Gəncəliyev, məndən sağda isə hərbi ekspert Elmar Hüseyn və Cənubi Qafqaz Araşdırmalar Mərkəzinin direktor müavini Fuad Çırağov. Mən sizi bir daha salamlayıram, hörmətli qonaqlarımız və təşəkkürümü bildirirəm ki, bizim dəvətimizi bugün qəbul edərək qozasız. Və dediyim kimi, gəlin söhbətimizə başlamazdan əvvəl Prezident İlham Əliyevin son günlər ərzində səsləndirdiyi fikirləri bir daha yada salaq. Əfsuslar olsun ki, bugün İkinci Qarabağ müharibəsinin ibrət dərsi Ermənistana hələ ki dərs olub. Şimdi biz görürük ki, Ermənistanda revanşist qüvvələr baş qaldı. Ermənistanda yenə də Azərbaycana qarşı, Azərbaycan torpaqlarına qarşı ərazi iddiaları qaldırılır. Biz Ermənistan rəhbərliyini bu çirkin əməllərdən çəkindirmək üçün xəbərdar edir. Ermənistan arxasında dayanan bəzi ölkələrə də, bax, buradan azad edilmiş Talış kəndindən xəbərdar edirik. Əl çəkin bu çirkin əməllərdən. Azərbaycan dövlətinin, xalqının iradəsinə heç bir kənar qüvvə təsir edə bilir. Bəli, təcrübə göstərir ki, uğursuz yoldan insan ya toplum ya qüvvə nə qədər tez çəkinsə, bir o qədər o xeyir əldə edə bilir, tez əldə edə bilir. Ancaq Ermənistana bu məntiq hələ ki çatmır. Və mən istərdim bu günləri söhbətimizi biz məhz Azərbaycanın Qarabağ rayonunda olan vəziyyətlə başlayaq, yəni ona münasibət bildirməklə və Elmar müəllim, istərdim ilk növbədə sizi biz dinləyək, çünki ən çox indi müzakirə obyektinə çevrilmiş o kommunikasiyalarda Laçın yolu və onun ətrafında olan vəziyyətlə bağlı, belə deyək də, müzakirələr gedir. Bizim həm insanlarımız, sonra ekspert birliyimiz, digər tərəfdən qarşı ölkənin demək maraqlı dairələri çalışırlar. Vəziyyəti bir qədər tünt bir tərzdə təsvir etsinlər. Bax, Laçın yolundan şimaldakı orada torpaq yolları var, meşə yolları var. Orada bizim demək ki, hərbi qüvvələrimiz nəzarəti öz üzərlərinə götürüblər. Bu, bizə nə vəd edir və digər tərəfdən də, belə deyək, hələ o tərkisilah olunmamış erməni qüvvələrinin, yəni o qeyri-qanunlu dəstələrinin hərəkətləri nə ilə sonuclana bilər? Çox sağ olun, Tofiq müəllim. Əməliyyatın xüsusiyyətlərindən sonra söz açacaq. Ancaq Laçın dəhlizində birinci humanitar məqsədlə, yəni ermənilərin də xeyrini olan bizim ekoaktivistlərin fəaliyyəti, oradan silah daşınmaları. Yəni Laçın yolunda. Bəli. Bu fəaliyyət ərzində biz müşahidə elətdik ki, 3 ay ərzində təxribatların sayı azaldı. Demək ki, silah daşımalar
məhdudlaşdırıldı. Bizim təbii sərvətlərin daşınması məhdudlaşdırıldı. Amma nəticə etibarından, yəni nəticələrdən heç məmnun qalmayan, yəni bu havadarlar digər yollardan, həmin bu yollarda Tofiq müəllim fəslin xüsusiyyətinə uyğun olaraq açıldı. Yaz fəslinə doğru yollar buzlaqlardan, palçıqlıdan açıldı və ermənilər bu yollardan istifadə eləməyə başladı. Əslində Azərbaycan ordusu və cənab prezident vətən müharibəsi dövrü ərzində də yəni, bu addımları ata bilərdi. Lakin sülhə normal şəkildə gəlməyin, silahlanmanın azaldılması, terrorun azaldılması, xalqların yaxınlaşmasına dünya və bir nümunə göstərərək ki, Azərbaycan hansı addımları atmağa qadirdir. Bu kimi məsələlər məsələlərini gətirib bu nəticəyə verdi ki, o bir məsəl var. Ansız an gələcəyi gecənin bir anında Azərbaycan ordusu 3 dəfə. Baxın, döyüş nizamnamələrində müdafiədə belə bir məqamlar var. Xəbərdarlıq etmə, xəbərdarlıq atəşi açaraq havaya xəbərdarlıq etmə, sonda həm xəbərdarlıq edib, xəbərdarlıq atəşi açıb, tapşırığı icra eləmə. Baxın, döyüş nizamnamələri bütün dünyada, hərbi nizam eynidir. Biz bunu etdik, biz neynədik? Dəfələrlə bu studiyada həmin o kolonların hərəkətini, orada hərbi texnikaları göstərdik, dünyaya bəyan etdik. Qarabağda yerləşən Türkiyə, Azərbaycan və Rusiya monitor qrupu var. Onların görüntülərini, Azərbaycan Respublikası Müdafiə Nazirinin görüntüləri, Dövlət Təhlükəsizlik Xidmətinin bir neçə kəşfiyyat məlumatları bir neçə mənbədən təsdiqi şəkildə bütün dünyaya bəyan etdi. Və dünya bugün separatizmdən, belə desək, Ukraynada mübarizə aparır və yaxud xalqların ərazi bütövlüyü və s. Biz bunu göstərdik, xəbərdarlıq etdi və üçüncü xəbərdarlıqdan sonra hətta böyük bir müşahidlə bu ərazilərdən, digər alternativ yollardan istifadə etməklə, belə deyək də, bütün əxlaqi dəyərlərdən kənar bu hərəkətin qarşısı Azərbaycan ordusu tərəfindən alındı. Deməli, əgər gərginlikdən danışmağa əsas varsa, onun səbəbkarı biz yox, erməni qruplaşmalarıdır və İrəvanda onların tərkislah olunması üçün heç bir şey görməyib, heç bir iş etməyib, əlini ağdan qarıya vurmayıb və təbii ki, bu ondan bir daha xəbər verir ki, Ermənistan öz öhdəliklərinə çox formal bir tərzdə yanaşır. Yaxşı, Tural müəllim, əlbəttə ki, bu proseslərin hamısını biz ümumi siyasi fona nəzər salmadan təhlil edə bilmərik, onlara münasibət bildirə bilmərik. Çünki mən təsadüfən İrəvanın adını çəkmirəm indi. Çünki Bakı və İrəvan gərək indi daim təmasda olsunlar. Onlar gərək bir-birlərini eşitməyi bacarsınlar. Və digər tərəfdən Azərbaycan bu, belə deyək də, kontekstdə bütün lazımı işləri görüb, sonra öz üzərinə düşən məsuliyyəti dərk edir və eləcə də çox adekvat, mən deyərdim, həm də vəziyyətdən irəli gələn təklifləri önə çıxarır. Yaxşı, bəs niyə Ermənistan bax bu proseslərdə həm tərpənmək istəmir, digər tərəfdən çalışır bizi çaşdırsın. Özü çaşqın vəziyyətdə də bu hələ azmış kimi. Nəhayət Ermənistan nə istəyir? Axı, əgər gündəmdə sülh məsələsi varsa, onun üzərində çox düşünməzlər. Çox təəssüflər olsun ki, biz 2020-ci il 10 noyabr tarixində Ermənistanın kapitulyasiya aktı dediyimiz bəyanatla imzalanmış tarixdən bəri Ermənistanın hələ də cənab prezidentin söylədiyi kimi müharibədə aldığı zərbədən dərs çıxarmadığını görürük. Ermənistan hələ də 2020-ci il 10 noyabr bəyanatının müddəalarını yerinə yetirməmişdir. Hələ də Azərbaycana ərazi iddialarını irəli sürməkdədir. Hələ də 10 min Ermənistan qanunsuz hərbi dəstələrini, birləşmələrini Azərbaycanın Qarabağ bölgəsindən çıxarmamışdır və bu yaxınlara qədər bildiyiniz kimi Laçın yolundan su istifadə edərək qanunsuz hərbi birləşmələrin rotasiyası, silah, sursat və minaların daşınmasını həyata keçirirdi. Və bütün bunların müqabilində Azərbaycan yenə də konstruktivlik göstərərək bir pragmatik beynəlxalq hüququn subyekti olaraq biz Ermənistana dəfələrlə müharibədən sonra sülh sazişinin imzalanmasının vaxtının artıq gəlib çatdığını bildirirdik. Ermənistan müxtəlif bəhanələrlə bundan boyun qaçırırdı. Müxtəlif trəklərdə istər Qərb, Brüssel, Vaşinqton və yaxud da ki, Rusiyada keçirilən görüşlərdə Ermənistan hər dəfə müxtəlif bəhanələrlə irəlik çıxırdı. Səbəb aydındır. Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanımaq istəmir, sülh sazişini imzalamaq istəmir və müxtəlif bəhanələrdən istifadə etməkdə maraqlıdır. Bu bəhanələr çoxdur, bildiyiniz kimi. Avropa İttifaqının missiyasından tutmuş, qərbdəki dünya erməni diasporunun
verdiği çox destruktiv dəstək və sizin elə özünüzün bu yaxınlarda bir müsahibənizdə qeyd etdiyiniz kimi təəssüflər olsun ki, Ermənistan dövləti, kilsəsi və erməni diasporunun durduğu mövqe ideoloji cəhətdən səhvdir, Azərbaycana qarşı düşmən mövqədə dayanmış bir üç sütundur ki, bunların heç biri Azərbaycanın ərazi bütövlüyünü, Azərbaycanla mehriban qonşuluq münasibətlərini qəbul etmirlər. Cənab Prezident dəfələrlə xəbərdarlıq etmişdir. Azərbaycanın Qarabağ bölgəsində biz qanunsuz silahlı birləşmələrin, separatist ünsürlərin davam etməsinə icazə verməyəcəyik, verə bilmərik və sadəcə olaraq bütün burada məsuliyyət qeyd etdiyimiz kimi Ermənistan tərəfinin üzərinə düşür. Müxtəlif geosiyasi konfigurasiyalardan istifadə edərək Ermənistan hansısa bir manevrlər etməyə çalışır. Bildiyiniz kimi çox təəssüflər olsun bu günlərdə biz bəzi qərb dövlətləri siyasətçilərinin yanlış olaraq Ermənistanda revanşist hissləri bəslədiyini, alovlandırdığını, ruhlandırdığını görürük. Bu da təbii ki, özünü heç də yaxşı göstərməyəcək. Yeri gəlmişim, bax, sonuncu Ararat Mirzoyan, Ermənistan Xarici İşlər Nazirinin 20 mart tarixində Rusiyalı həmkarı ilə keçirdiyi mətbuat konferansında səsləndirdiyi sərsəm fikirlərə nəzər salsaq, kifayətdir ki, Ermənistanın hal-hazırda hansı mövqədə durduğunu çox aydınlıqla görək. Görək. Aydındır. Bax, Azərbaycan dövlətinin burada qayəsi ondan ibarətdir ki, biz ermənilərlə üz-üzə oturaraq danışaq. Yəni, istər rəsmi İrəvanla və hətta Qarabağda yaşayan erməni icmasının nümayəndələrindən. Çünki bu, o bizim sırf daxili məsələmizdir. Amma Ermənistan isə Nikol Paşinyan başda olmaqla çalışır ciddi cəhdlə ki, bu məsələni beynəlmiləşdirsin, kənar qüvvələri bu prosesə qalsın. Sanki bizə arxa çevirilir ki, bir dəqiqə deyanız, mənə oradan söz veriblər, buradan, sağdan, soldan vs. Biz istəyirik bu məsələni böyük bir məşvərət səviyyəsində müzakirə edək. Fuad müəllim, bax, bu məqam, bu istək açıq sezilir. Biz görürük ki, Ermənistan gah Fransadan yapışır, gah Amerika Birləşmiş Ştatlarından, gah nə bilim, Hindistandan, gah İrandan, kimdən olursa olsun, ancaq bizimlə üz-üzə oturmaqdan çəkinir və qaçır. Burada bax, beynəlxalq qüvvələrin arasında sağlam qruplar varmı, yoxsa yox? Çünki artıq bəllidir ki, yəni, Ermənistan əgər həqiqətən də bu vəziyyəti olduğundan da daha çox dərin kəskinləşdirmək istəyirsə, o mütləq onun xeyrinə yox, zərərinə qutaracaq. Bu bir. Digər tərəfdən proses yenə də uzanacaq ki, bu da Ermənistana heç bir yaxşı bir şey vəd etmir. Və nəhayət sonda Ermənistan hansı nəticəni qazanacaq? Bax, bu beynəlxalq dairələrin sırasında, qrupların içində elə bir güclər varmı ki, onlar az-çox sağlam konstruktiv mövqədən yanaşırlar və onlar həqiqətən də Ermənistana başa sala bilərlər ki, abala düz yolu qoyub, əyri yolundan getmə. Dünyanın nə qədər ədalətli olub-olmadığını biz vətən müharibəsinə qədər olan dövrdə gördük. Elə vətən müharibəsinin dövründə də gördük. Bəli, elə vətən müharibəsi dövründə də gördük. Ondan sonra da görməkdəyik. Yəni, çox danışılıb, ikili standartlar filan. Hər hansı bir yerdə ayrı-ayrı insanların siyasi məqsədlərlə hüquqlarından bəhs edərkən, 100 minlərlə 1 milyon insanın 30 il hüquqları məsələsi gündəliyə gətirilməmişdir və Ermənistanı demokratik dövlət kimi təqdim edirlər. Amma göstərmirlər ki, bu dövlət qonşu dövlətin 1 milyon insanının hüquqlarını 30 il ərzində pozur. Yəni, bu mənada cəzasızlıq, ikili standartlar bu Ermənistana bu... Və həm də açıq-aşkar tərəfkeşlik. Bəli, açıq, bu özü, bunlar özü tərəfkeşlik deməkdir. Və çox təəssüflər olsun ki, müharibədən sonra da yenə də Ermənistana başa salan olmadı ki, bu cür siyasət məqbul deyil. Azərbaycanla dil tapmaq lazımdır. Əksinə, vətən müharibəsinin nəticələrindən məmnun olmayan dairələr Ermənistana yenə də bu xülyaları, illüziyaları verirlər. Və yəni, bunu müxtəlif formalarda eləyirlər. Bilirsiniz, bir mənalı şəkildə göstərmirlər ki, bəyanatlarında nə Amerika Birləşmiş Ştatları, nə Fransası, nə Avropa İttifaqının digər ölkələri
Deyirlər ki, Azərbaycanın ərazi bütövlüyünü tanıyırıq, amma Şuşa şəhərinə bəzi ölkələrin səfirləri getmirlər. Yəni, əgər, və, amma bunu deməyərək, Azərbaycandan Qarabağdakı ermənilərin hüquqları və təhlükəsizliyi ilə bağlı müzakirə açmaq istəyirlər. Biz onlara açıq şəkildə deyirik ki, əgər bu məsələni müzakirə etmək istəyirsinizsə, ilkin şərt o olmalıdır ki, siz deməlisiniz ki, bu ərazi Azərbaycan ərazidir. İfadələrinizdə mübahisəli ərazi, disputed territory filan. Ya, məsəl üçün, Dağlıq Qarabağ. Dağlıq Qarabağ bu ifadələri səsləndirməməlisiniz. Səmimi olan, doğrudan da orada yaşayan ermənilərin hüquqları və təhlükəsizliyi ilə bağlı narahat olan qüvvə, dövlət deməlidir ki, bax Azərbaycan, biz bu ərazini sənin ərazin olaraq bir mənalı şəkildə tanıyırıq. Bunu Ermənistan da bilsin, Qarabağdakılar da bilsin. Amma deyək ki, sənin problemlərin var, gəl onu müzakirə edək. Söhbətə girişi... Bundan başlamaq var. Baxın, ötən il ərzində növbəti il üçün Ermənistanın hərbi büdcəsi haradasa 50-60% artırıldı. Bunu revanşizm kimi başa düşməyə necə başa düşək? Hindistandan 150 milyon, 200 milyon dollarlıq silah alınır. Nə üçün? Kimə qarşı? Yəni, Azərbaycan bunu gözləməlidir. Özə onlar hücum silahlarıdır. Bəli, müdafiə silahları deyil. Madam ki, siz silahlardan danışdınız, Elmar müəllim, deməli, belə çıxır ki, Ermənistan və onun havadarları birgə formada, onlar vaxt durmağa çalışırlar ki, Ermənistanın silahlı qüvvələri hazırlığını keçsin və onlar sonra ultimativ bir tərzdə bizə hər hansı bir tələblərini qoysunlar. Bu o deməkdir mi, yoxsa? Bəli. Baxın, biz alınan silahların, silahlara ayrılan məbləqləri və silahların kateqoriyasını, bir axt siz də gözəl qeyd elədiniz, hücum silahları. Baxın, Hindistandan planlanır raketlərin və dağ toplarının alınması. İrandan gətirilib, biz bunu ötən efirlərimizdə dedik, tank əleyhinə vasitələr, raket sistemləri. Bunlar hücum və əks hücum üçündür. Yəni, hücum edib ilkin mərhələdə hər hansısa götürmək, sonra onu həmin tutduğu mövqeyi əldə saxlamaq üçün də tank əleyhinə vasitələrdən istifadə etmək üçün. Bəli, bu onun üçün hesablanıb. Zaman ümumiyyətlə hesablanıb, əslində qlobal güclərin çəkişməsi fonunda Rusiyanın və yaxud Ukraynanın və yaxud Çinin məsələləri zəifləməsinə ki, ermənilər də burada vaxt durur ki, həmin o silahlanmanı, həmin dövrə salıb öz işlərini görsün. Amma bir yaxud çox gözəldidir əmkarım, Nəsimdən stat gətirdi. Mənim yadıma İrandakı terror aktı düşdü ki, hələ də bugünə qədər dünya ictimaiyyəti ona ictimai rəy verməyib. Baxmayacaq ki, Türk Dövlətləri Təşkilatı buna rəy bildirdi. Dünyada elə bir hadisələr var ki, terror hadisələr, o artıq terrorçular özləri də etmir. Dövlətlər özləri də bir-birinə qarşı eləmir. Məsəl üçün, amma baxın, indiki əsrdə, görün neçənci əsrə gəlmiş, hansı texnologiyaya gəlib çıxmışıq, bir dövlətin səfirliyinə digər dövlətdə silah işlədirlər. Və bu da Ermənistanda böyük bir istəklə qarşılanır. Orada Zəngəzurda hər hansı bir konsulluğun açılması. Burada bizim səfirliyə qəst olunur, orada konsulluğu açılır. Və bu da həmin o ikili standartların yanaşmasından irəli gəlir. Və bu da Azərbaycan ordusu, yenə də deyirəm, bir axt onu demək istədim. Cənab Prezident Talış şəhərindən, yəni Talış kəndindən, inşallah şəhər olacaq, müraciət etdi. Mənim yadıma 1-ci Qarabağ döyüşləri düşür. Talış üzərində keçirilən bütün əməliyyatlar hər zaman ordumuz orada tərtiblənə bilməmişdir. 1-ci Qarabağ müharibəsində baxmayaq ki, yüksək peşəkarlı zabitlər rəhbərli etmişdi o dövrdə. Mən o hərb tarixini anlamı bilirəm. Amma Talışın coğrafi mövqeyi alınmaz qala adı qoyulmuşdur ermənilər. Amma biz onu ala bildik 2-ci müharibədə. Və mən də orada olmuşam. Mən gördüm nə dərəcədə oranın riyeləri bir qaladır. Dağlardan və 7 silsiləri qaladır. Sol tərəfi də tərtər çayda hərəkət eləmir. Sağ tərəfi də Murov dağdır. Yəni, ona baxmayaraq, bizim ordu birləşmələri demək olar ki, düşmənin xəttini yardı və onu bərpa etdi. Bu bir müddət ərzində də artıq biz o bərpanı gördük. Bu bir mesajdır. Əslində, Tofiq mənim, biz deyirik ki, belədirlər, belədirlər. Amma Azərbaycanın həqiqətlərini hər bir ölkənin rəhbəri onu qəbul edir. Və ifadə edirlər ki, İlham Əliyevin dediyi söz öz möhürüdür. Biz ona böyük ehtimad edirik. Bəzi ölkələrin rəhbərləri Cənab Prezidentlə şəkil çəkdirmək istəyir ki, tarixdə qalsınlar. Bu bir böyük tarixdir. Ona görə də ermənilərin Qarabağda etdiyi terrorlar və s. və s. bizim tərəfimizdən həm siyasi tərəfdən, həm diplomatik tərəfdən alınır.
Elmə mən, üzr istəyirəm. Bax, biz bayaqları siz qeyd etdiniz ki, yəni Azərbaycan ordu birləşmələri artıq lazım tədbirləri görüblər ki, Hı. o yollara nəzarəti öz üzərlərinə götürsünlər. Hələ belə deyək də, ehtiyatda olan bir məsələ də var ki, biz nəzarət buraxılış postlarını quracağıq. Mütləq. Mənə elə gəlir ki, o mütləqdir və qaçılmazdır. Amma siz mənə deyin görün, bax bu tədbirlər özləri kifayət edirmi ki, biz sakit sabit bu məsələlərin hamısına baxaq və bilək ki, bizim üçün heç bir təhdid olmayacaq. Tofiq Məm, bu efirdən cənab prezidentin yəni, İsmaildəki... Azərbaycanın daxilində olan vəziyyətdən gedir söhbət. Qarabağ bölgəsindən gedir. Qarabağ bölgəsindən ermənilərlə Azərbaycanlılar arasında olan məsələdən gedir məsələ. Mütləq şəkildə cənab prezidentin İsmaildə bir ifadəsi var ki, biz tarixi hadisələrdən nəticə çıxardaraq ermənilərlə diplomatiyamızı qururuq. Və ona görə də mütləq şəkildə ermənilər nə qədər vəd versələr, nə qədər söz versələr, nə qədər imza atsalar, onlar təxribat xarakterli hərəkətlər edəcək və bu tədbirlər Siz dediniz yetərlidir. Bu tədbirlər davamlı olacaq. Yəni, bunlara qarşı, atılan terror hadisələrinə qarşı, silahlanmaya qarşı, hətta deyərdim sizə Qarabağa silah daşınmadan əlavə, Ermənistanın özünə silahların gətirilməsinə Azərbaycan dövləti bugünə qədər necə sinə gəlibsə, bugün də o məhdudiyyəyə qoyacaq. Bunu mən ifadə etmirəm. Bunu Ermənistan Müdafiə Naziri deyir ki, biz silahları aldığımız ölkələrin adını yerini açıqlamalı deyilik. Azərbaycan bunu bir mənalı əngəlləyir. Amma Azərbaycan bunu bilir. Məsələ burası biz məlumatlıyıq. Mən elə başa düşürəm. Azərbaycan prezidenti bir neçə dəfə bildirmişdi ki, əgər Azərbaycan təhlükə hiss etsə, təkcə Qarabağ ərazisində deyil, Ermənistanın ərazisini istənilən dərinliklərində bu təhdid mənbəyini aradan qaldıracaq. Mənə elə gəlir ki, bu mesaj da açıq şəkildə yaxşı qarşı tərəfdən başa düşülməlidir. Amma hər halda yenə qeyd edirəm, bu beynəlxalq Bu revanşizmə Ermənistanda xülyalara rəvac verən bax, bu dövlətlərdir. Bu dövlətlərdir, onların ikili yanaşmasıdır, İranın mövqeyidir, Rusiyanın bir mənalı olmayan mövqeyidir. Rusiya Xarici İşlər Naziri gəlir Bakıya, üç tərəfli bəyanatın şərtlərinin qeyri-şərtsiz icra olunmasından danışır, amma dördüncü maddə, Ən əsas fundamental maddə silahlı birləşmələrin oradan çıxarılması ilə bağlı maddə hələ də icra edilməyib. Onda gəlin, bax, bu elə məqamda biz Prezident İlham Əliyevin daha bir açıqlamasını dinləyək. O, ötən il zəfər günü ilə bağlı demək, səsləndirilmiş bir mesaj idi və daha çox orada Rusiyanın sülh məramlı dəstəsinin, kontingentinin fəaliyyətinə haradasa işarə edir. Orada yerləşən Rus sülh məramlılar müvəqqəti yerləşiblər. 10 noyabr 20-ci ilin bəyanatında onların müddəti göstərilir. Və əgər kiməsə bel bağlayırlarsa, yenə də faciə ilə üzləşəcəklər. Biz sadəcə olaraq bütün beynəlxalq razılaşmalara həmişə hörmətlə yanaşırıq. Biz ədalətli insanlarıq və Ədalətli ölkəyik. Əgər hansısa öhdəliyi biz öz üzərimizə götürmüşüksə, biz onu yerinə yetiririk. Və 10 noyabr 20-ci ilin bəyanatında üzərimizə götürdüyümüz bütün öhdəlikləri biz yerinə yetiririk. 2 il yerinə yetiririk. Amma Ermənistan yerinə yetirir? Yox. İkinci Qarabağ müharibəsindən dərhal sonra sadəcə olaraq O qədər qorxu içində idi ki, təbii ki, o müddəaları yerinə yetirmişdir. Və bir güllə atılmadan Ağdam, Kəlbəcər və Laçın rayonlarının işğal altında olan əraziləri bizə qaytarıldı. İndi qaytarmasaydı, yenə də başlarını əzəcəkdik. Amma ondan sonra yenə vaxt uzatmağa başladı. Mən bir də demək istəyirəm, hələ tam o öhdəlik yerinə yetirilməyib. Erməni silahlı qüvvələri Qarabağda nə gəzir? Bizim səbrimiz tükənməz deyil və bir də xəbərdarlıq etmək istəyirəm. Əgər bu öhdəlik yerinə yetirilməsə, Azərbaycan lazım addımlar atacaq. Əlbəttə, istənilən qüvvə əgər, yəni söhbət Azərbaycandan getmir də, xarici qüvvələrin fitvasından, onların nəticəsində
baş kaldıran qüvvələrdən gedir ki, prezident bir mənalı deyir, başlarından vurub əzəcəyik və bundan sonra da əzəcəyik. Ancaq burada faktik olaraq, əlbəttə ki, biz istəmirik, yenə də qan tökülsün, yenə də orada gərginlik ocaqları yaransın, halbuki ermənilər buna can atırlar. Amma digər tərəfdən də diplomatik resurs gərək öz sözünü desin. Yəni, bax, burada mənə elə gəlir ki, həm də Rusiya Federasiyası əsas moderator kimi gərək bir qədər məsuliyyətlə yanaşsın bu proseslərə. Yəni, biz, bax, burada da görürük, məsəl üçün, Lavrov gəldi, Bakıda bir söz dedi, sonra özünün Ermənistanlı həmkarı ilə görüşəndə başqa bir kontekstdə artıq vəziyyəti təsvir eləyir və çalışır onlara da yarınsın, onlar üçün də bir xoş gələn şeyləri desin və s. Amma belə diplomatiya, diplomatiya sayıla bilməz, mən biləm, Tural müəllim. Amma bu artıq bir riyakarlıqdır, sözün əsr. Doğru, doğru, düz deyirsiniz. Biz 2020-ci il 10 noyabr bəyanatının öhdəliklərini cənab prezidentin dediyi kimi müddəaların hamısını yerinə yetirmişik. Və eyni məsələdə Ermənistanın öz öhdəliklərinə yerinə yetirməsini və Rusiya, əsas Rusiya sülhməramlı kontingentinin də bu məsələdə daha çox pozitiv, praqmatik rol oynayacağını gözləyərək onları müvəqqəti olaraq Azərbaycanın suveren ərazilərinə dəvət eləmişik. Ancaq 2 il keçmişdir, nə erməni silahlı birləşmələri, qanunsuz silahlı birləşmələri çıxarılmamışdır, nə də ki, Ermənistan öz üzərinə düşən digər öhdəliklər, kommunikasiya xətlərinin açılması, Azərbaycanın ərazi bütövlüyünün tanınması, Qarabağ Azərbaycanın ayrılmaz tərkib hissəsi kimi tanınması kimi məsələlərdə hələ də öz mövqeyini ortaya qoymamışdır. Və xüsusilə də Rusiya sülhməramlı kontingentinin düz gözünün önündə qanunsuz erməni silahlı birləşmələrinin həyata keçirdiyi fəaliyyət ümumiyyətlə qəbul edilir. Qanunsuz fəaliyyət. Qanunsuz fəaliyyət, bəli. Və bu fəaliyyətə son qoyulmalıdır. Erməni... Duran əmkə, özür istəyirsiniz. Bax, son günlər ərzində Rusiyanın sülhməramları orada humanitar aksiya keçiriblər. Nə bilim, paylar paylayıblar orada məktəblərdə, nə bilim, uşaq baxçalarında və s. və ilə axır. Olsun, çox gözəl. Amma sizin əsas vəzifəniz axı bundan ibarət deyil. Doğru. Sizin vəzifəniz birinci kommunikasiyalar olan vəziyyəti diqqət mərkəzində saxlamaqdır. Digər tərəfdən o qanunsuz silahlı birləşmələrlə, o ünsürlərə imkan verməməkdən ibarətdir ki, siz artıq onları haradasa neytrallaşdırasınız. İndi humanitar yardımın verilmə vaxtıdır. Tamamilə düz deyirsiniz. Təəssüflər olsun ki, Rusiya sülhməramlı kontingenti məhz onların əsas funksiyaları olan qanunsuz ünsürlərin oradan təmizlənməsi məsələsində heç də bizə dəstək olmurlar, kömək etmirlər və son zamanlar intensivləşən təxribat hadisələri də məhz bilavasitə bunun nəticələridir. Biz nə etməliyik? Cənab prezident dediyi kimi, heç kim erməni silahlı birləşmələri, qanunsuz quldur dəstələri nə Rus sülhməramlılarına, nə digər Avropadakı qərbdəki himayədarlarına bel bağlamasınlar. Onların orada mövcudluğu davam edə bilməz. Artıq bununla bağlı biz konkret addımlar atmışıq, atacıyıq. Ümumiyyətlə, Azərbaycan, biz görürük ki, dünyada çox təəssüflər olsun ki, bu beynəlxalq hüquq, beynəlxalq təhlükəsizlik sistemi deqradasiya uğramaqdadır. Bugün təsadüfi deyilir ki, cənab prezidentin qoşulmama hərəkatının sammitində tezis xarakterli söylədiyi çıxışda biz beynəlxalq hüququn nə qədər həmkarlarımızın dediyi kimi ədalətsiz bir sistem üzərində davam etdiyinin şahidiyik. Bilirsiniz, hal-hazırda bu BMT Təhlükəsizlik Şurası, Beynəlxalq Təhlükəsizlik Arxitekturası belə şəkildə davam edə bilməz. Biz bunu öz dərimizdə hiss edirik. Yəni, Azərbaycanın Qarabağ bölgəsində baş verən bu haqsızlıq, bu davam edən qəbul edilməz vəziyyət bir daha bizi və dünya ictimaiyyətini əmin etməlidir ki, bu sistem hökmən dəyişdirilməlidir. Necə ki, vaxtı ilə 1648-ci il Avropada böyük müharibələrdən sonra bir Vestfaliya sülh sistemi yaranmışdı. Sonra müəyyən dövr keçdi, Avropada Napolyon müharibələri başladı. 19-cu əsrin birinci yarısında Napolyonun məğlubiyyətindən sonra güclərin balansı deyilən bir sistem qurdular ki, Avropa monarxiyaları bir-birlərini balanslaşdırırdılar. Daha sonra Birinci Dünya Müharibəsi baş verdi, Millətlər Liqası yarandı, daha sonra İkinci Dünya Müharibəsi və BMT hal-hazırda gördüyümüz bu sistem. Deməli, artıq bu sistem beynəlxalq təhlükəsizlik və arxitektura kimi fəaliyyət göstərə bilmir. Azərbaycanın Qarabağ bölgəsi suveren bir bölgəmiz kimi bütün dünya ölkələri bunu qəbul edir, bizim ərazimizdir. Ancaq kiçik bir addım ataraq Qarabağ Azərbaycandır, həmkarımızın dediyi kimi və orada
olan erməni silahsız, qanunsuz silahlı birləşmələr oradan çıxarılmalıdır kimi məsələyə gələndə hamı ağzına su alıb susur. Və Azərbaycan hansısa bir addımlar, qanuni və legitim addımlar atmaq istədikdə görürük həmin o Qərb, Fransa, Avropa Parlamenti kimi ümumiyyətlə beynəlxalq hüquqdan anlayışı olmayan, sanki belə görünür, elementlər, aspektlər başlayırlar Ermənistana lazımsız dəstək verməyə. Həmin o sizin qeyd elədiyiniz Mirzoyanın Lavrovla 20 martdakı mətbuat konferansında. Lavrov yaxşı bir sual verdi. Dedi ki, biz Rusiya Qərb qarşı durmasında görürük ki, Qərb Cənubi Qafqaza öz destruktiv fəaliyyəti ilə gəlib burada olan məsələləri qarışdırmağa yönəlmiş addımlar atır. Bəs onda nəyə görə orada sual vermədi ki, Qərbin əsas maraqlarının, destruktiv belə deyək, elementlərinin əsas daşıyıcısı kimdir? Ermənistandır. Bugün Ermənistan Avropa İttifaqının missiyasını dəvət edib öz ölkəsinə və bundan ruhlanaraq Azərbaycana qarşı revanşist hisslərini gücləndirmişdir. Ermənistan bu günləri Fransadan, digər Qərb ölkələrindən aldığı dəstək müqabilində bizə qarşı təxribatlarını artırmışdır. Hər gün biz görürük şərti sərhəd bölgəsində, Qarabağda nələr baş verir. Bax, bütün bunlar bir daha bizi əmin edir ki, biz beynəlxalq hüququn təəssüflər olsun ki, bizə gözlədiyimiz və ümid var olduğumuz sistemini qəbul etsək də, biz onun qarşılığını ala bilmirik. Nə etməliyik? Güclənməliyik. Türk Dövlətləri Təşkilatı, alternativ güclər, güc mərkəzləri formalaşmalıdır. Azərbaycan regionda, hətta regiondan kənar transport, kommunikasiya xətlərinin üzərində duran bir açar ölkə kimi dünyaya öz sözünü, öz gücünü sirayət edir, yumşaq gücünü göstərir və bunu da təbii ki, qəbul etməyən güclər var, mərkəzlər var və hətta bəzi qərb dairələrində müstəqil ölkə, müstəqil siyasət aparan lider bunları artıq toksik görünür. Çünki artıq qərbdəkilər başa düşmürlər ki, əsl dövlət, əsl lider necə olmalıdır? Yox, onlar başa düşürlər. Sadəcə onu qəbul edə bilmirlər, həzm edə bilmirlər. Və onların da o saxtakar yanaşması sanki Ermənistanda bir yalançı eyfariya yaradır. Güya qərblilər haradasa onlara tərəf baxıb güləndə, ya bir vəd verəndə, onlar elə bilirlər ki, və salam, başlandı da, artıq biz indi artıq, belə deyək də, müdafiədən hücuma keçəcəyik və qərb bizim arxamıza dayanacaq. Xeyr, elə deyil. Qərbin mən belə başa düşürəm ki, qayəsi, istəyi, məqsədi ondan ibarətdir ki, burada gərginlik daim qüvvəsini saxlasın. Və üzr istəyirəm, qərb öz maraqlarını təmin etməkdən ötürü həmin o Ermənistana missiya göndərir. Götürək NATO, Şimali Atlantik Alyansı və digərləri minlərlə kilometr öz sərhədlərindən kənara gedib Əfqanistana, İraqa, yaxın şərqə gəlib bombalayırlar. Öz siyasətlərini həyata keçirirlər. İndi bizə kim nə deyə bilər ki, kim mani ola bilər ki, Qarabağda mövcud olan 10 min qanunsuz bir dövlətin içərisində təsəvvür edirsiniz 10 min başqa bir dövlətə məxsus qanunsuz. Hələ ki biz dözürük. Hələ ki dözürük. Amma bu dözümün də həddi var, hüdudu var. Və burada təbii ki, bilirsiniz, qəribə bir şərait yaranır. İndi siz bayaqlar Rusiyanın diplomatiyasında, Rusiya diplomatiyasının davranışına toxundunuz və Qərb gizlətmir ki, onlar Rusiyanı Qafqazdan çıxartmaq istəyirlər. Onlar burada onu sıxışdırırlar. Və bunu bilən Rusiyada əksinə görürsən, həm də öz maraqlarının, belə deyək də, gerilənməsi üçün elə bir sanki çalışır. Axı bir halda ki, Azərbaycanı burada lazım olan nədir ki, sülh, əminəmanlıq, bizim ərazi bütövlüyümüz çərçivəsində sabitlik, bərqərar olsun. Baxın, indi Amerika Birləşmiş Ştatlarından yeni bir mesaj gəldi ki, yeni bir böyük heyət gələcək bölgəyə. Və onlar güya Avropa İttifaqını təmsil edən müşahidəçilərə yeni bir kart blanş da verəcəklər. Fadan, bunu necə anlamaq olar? Ümumiyyətlə, nə ilə bağlıdır bu? Özdə mən sizə deyim, bu son saatların ola bilsin ki, məlumatıdır. Və Ermənistanda bununla bağlı da çox böyük bir şadiyamalıq yaşanır. Sanki bunların xilaskarları gəlir. Avropa missiyası gələrinə də sevdirilir. Həm də bu kontekstdə bir daha bildirirlər ki, xeyr, biz Rusiyanın orada fəallığı ilə barışa bilmərik, biz gərək artıq əkiz cümə keçək. Bunu qərblilər deyirlər. Amerika Birləşmiş Ştatlarından gələn xəbərdir. Yaxşı, bunlar nəyi yenidən formatlaşdırmağa çalışırlar? Nəyi dəyişəcəklər? Bax, burada Tural müəllim də buyurdu, sonra İlmar müəllim dedi ki, bu qeyri-qanuni dəstələr var. Bunlar silahla oynayırlar. Hətta çalışırlar, o cığırlarla yeni silah fürsatı gətirsinlər, sonra canlı qüvvə çatdırsınlar bura və s. Bunu bunlar görmürlər. Bilirsiniz, burada məsələ ondan ibarətdir ki, hamı yaxşı başa düşür ki, məsələ artıq özünün final mərhələsində. Final mərhələsində. Və Azərbaycan qətiyyətlidir. Azərbaycan bu məsələni bitirəcək və ona görə də Ermənistan tərəfi bu son günlər
Qarabağda bəzi belə deyək ki, gərginlik yaşananda Paşinyan yenə başladı telefonla sağa sola, ora bura hər yerə zəng eləməyə. Və biz bu günlərdə ABŞ dövlət katibinin Ermənistan və Azərbaycan liderlərinə telefon zəngini gördük. Yenə də çox təəssüflər olsun ki, əgər bu telefon danışıqları, bu danışıqların məqsədi sadəcə olaraq vaxtı uzatmaqdırsa, bu heç bir nəticə verməyəcək. Azərbaycanın tələbləri aydındır, mövqeyi açıqdır. Nala muxa vuran istədiyini açıq şəkildə deməyə cəsarəti tapmayan Ermənistandır. Gah deyir, ərazi bütövlüyünü tanıyırıq, amma digər tərəfdən Qarabağ məsələsini yenə beynəlxalq gündəmə gətirir. Fadayım, çox cüstürəm. Baxın, Avropa İttifaqının xüsusi nümayəndəsi var, Toyboqlar. Onun fəaliyyəti ilə bağlı artıq qərbdə elə bir dairələr çıxırlar ki, deyirlər, biz onunla razılaşmırıq. Baxın, yəni bir qərb qütbünü təqdim edənlər digər qərbin nümayəndəsinin mövqeyini bəyənmirlər. Niyə? Bax, burada nədən gedir söhbət? Hansı məqamlara görə siz onu təftiş edirsiniz? Toyvokların bəyəminə, Azərbaycan pərəs mövqeyi var mı? Azərbaycan tərəfi heç də tam mənada Toyvokların fəaliyyətindən razı deyil. Razı deyil. Amma təsəvvür edin, hətta onun fəaliyyətini belə Qərbdə bəzi dairələr Avropa İttifaqında görünür ki, Azərbaycan meyilli kimi görünür. Bu, nə qədər Azərbaycana qarşı olan qərəzin göstəricisidir. Toyvuklar artıq bir müddət regionda çalışır, təcrübəsi var, anlayır və situasiya uyğun olaraq bəyanatlarını, çıxışlarını verir. Bir çox çıxışları, bəyanatları bizim xoşumuza gəlmir. Biz ona açıq mövqeyimizi ortaya qoyuruq. Amma demək ki, bu mövqe belə xoşa gəlinmir. İndi Amerikadan bu, belə deyək ki, qrup göndərilir. Əgər Azərbaycanın mövqeyi, tələbləri yerinə yetirilməyəcəksə, istəyir harada nə qrup gəlir gəlsin, nə Azərbaycan xalqı, nə Azərbaycanın siyasi rəhbərliyi sadəlövh dünyadan ədalət gözləyən insanları deyil. Yaxşı, onda Elmar müəllim, madam ki, belədir. Bax, cari şəraitdə indiki hərbi siyasi konyunkturanı biz necə xarakterizə eləsək, düz nöqtəsinə vurmuş olacaq. Nöqtəsinə düşürük əslində. Mənlə bu Amerikanın Ermənistana gəlməsi ilə bağlı bunu hərbi cəhətdən açıqlamaq istəyəcəm ki, Ermənistanın çox əziz olduğu cənub qonşularımız Amerikanın Suriyada bombaladığı bazalardan, yəni 5 gün deyil keçib üstündən, həmin dövlət gəlir Ermənistana, bu bir. Qoş sevinsinlər. Buna İran necə münasibət bildirəcək? Bu da bizdə maraq. Münasibət bildirəcək, yəni bir mənalı İran bunu qəbul eləməyəcək. Bu bir. İkinci, Ukraynaya raketlərini, 400 kilometr, 150 kilometr raketlərini verən Amerika yenə də burada gəlir Ermənistana və Rusiya da bunu öz münasibətini bildirəcək. Yenə gördünüz, qarışdı vəziyyət. İki, bir-birinə düşmən zid qütblər Ermənistanda yenə gəlir. Bir araya gələ bilmir, mümkün deyil bir araya gələ. Ermənistan onları birləşdirən dəyər. Dolaşıq və təzadlı bir şərait formalaşır. Bilirsiniz, mən bir cümlə ifadə etməyə, bizim ruhumuz döyüş əzmlidir, diplomatiyamız bizim strategidir. Həm sülh gətirəndir, həm də uzun məqamlara düşünülüb. Biz bilirdik ki, biz harasa çıxanda, hansısa bir əməliyyatı keçirdən də, bilirsiniz, hərbi cəhətdən belə bir şey var, strategiya var. Mən 10 addım atacam və mənə hansı 11 addım atılacaq. Onu hesablayır Azərbaycan dövləti. Biz bilirdik hansı addımların nəticəsini. Biz bilirdik o maşınları, biz 3 bəyanətdən əvvəl birinci bəyanətdə də dayandıra bilərdik, həmin mövqələrə çıxa bilərdik, ikinci hərəkətdə də dayandıra bilərdik, amma biz onu hər kəsə göstərici elib dayandırdıq. Və biz göstərdik ki, siz kimin dazı düşmüşsünüzsə, o burada separatizmə dəstək verir. Biz onu dayandırmışıq. Siz indi onu ardı başqa da dayandırmağa çalışırsınız axı. Düzdür mü? Əlbəttə. Ad çəkmədim, amma məntiqi bir ifadəni qeyd etdim. İkinci məsələ qeyd eləmək istəyirəm ki, Ermənistana bugün, Ermənistan müstəqil dövlət deyil. Deyil. Ermənistan bugün çalışır ki, elə Avropada çalışır ki, Ermənistanda hansısa bir dövlətin bazası olmasın.
Düzdür mü? 102. bazanın çıxarılması, Xankəndə növbəti bir bazanın olmaması. Amma Cənab Prezident açıq-açıq Şuşada elan etdi ki, 2025-ci ildə vaxt bitdi. Biz heç kimi də gözləmirik. Baxın, əgər Ermənistan bugün bütün iqtisadi 2 milyard dollara yaxın dövriyə var Rusiyanın onun arasında. Hansı ki, Rusiya bugün imbargo qoyur. Bütün dünya, amma Ermənistanın onunla ticaret əlaqəsi var. Bəli. Və bütün hərbi sənayesi, zavodları Rusiya bağlıdır. Qərbin tətbiq etdiyi sanksiyaları Ermənistan pozur və Rusiyaya silah-sursat ötürür. Və Rusiyanı, Ermənistan ərazisində Rusiya dövlətinin rəhbərinin tutulması üçün qərara dəstək olaraq gedib üzv olur. Qərar verildikdən sonra o beynəlxalq hüquq şeyinə ki, sonradan olaraq getdi üzv oldu. Bu yaxınlarda ki, artıq Rusiya Federasiyasının prezidenti güya Ermənistana gələ bilməyəcək. Güya. Məsələ bundan ibarət. Konstitusiya məhkəməsinin gündəliyinə əvvəlcədən salınmışdı. Bəli. Bu, yəni keçən ildən salınmışdı. Hə. Sadəcə olaraq bu təzadlı vəziyyətlə üzləşilə bilmədilər, neynəsinlər, qəbul elədilər. Qəbul elədilər. Bu da baxın Rusiyaya zərbədir. Yəni nə demək istəyirəm? Ermənistan bugün elə bir qarışıq vəziyyət edib ki, Azərbaycan dövləti kimin nə vaxt gələcəyini bilirdi. Avropa missiyasında gəlişini bilir, Amerikanın da gəlişini bilir, kim onlara hansı dəstəyi də verir. Və bu cümlələrin ifadəsini Cənab Prezident qeyd elədi ki, biz heç kimdən qorxmuruq, heç kim öz arxasına havadarına eləməsin. Və bunu Azərbaycan ordusu ərazidə göstərdi. Və bugün də onların gəlişi bölgədə heç bir şey dəyişməyəcək. Heç birincisi onları Azərbaycana buraxmayacaqlar, bu bir. İkincisi olaraq ola bilsin ki, o Ermənistanda yerləşdirilmiş Avropa İttifaqı müşahidəçiləri adıyla o kolonun bir quyruğuna çevrilsinlər. Bəli. Və ondan sonra neyinəcəklər? Yəni, faktiki olaraq, əgər rəsmi Bakı onlarla danışığa, təmasa getməyəcəksə, buyurun. Getməyəcək, mən öz ərazimdə tədbirlər görürəm. Yəni, siz bugün daxilimizdə olan vəziyyəti onlarla müzakirə edə bilməliyik. Siz bugün deyirsiniz ki, bütün Avropa və bütün Amerika dünyaya deyirsiniz ki, Ukrayna öz ərazisində müstəqil yaşamalıdır, yaratmalıdır. Mənim ərazimdir. 92-ci ildə qəbul olunmuş BMT-nin sərhədləri ilə. Mənim ərazimdir. Mənim ordum da orada ola bilər. Bir daha biz qərəzli və selektiv yanaşmanın şahidi oluruq ki, məsələn, Azərbaycanla bağlı. Niyə uzağa gedir? Elə ən yaxın zamanlarda, hələ 2020-ci ilin hərbi kampaniyasına qədər Avropada da, Amerikada da, məsələn, Gürcüstanın ərazi bütövlüyünü tanıyırdılar. Bir mənalı. Bir mənalı. Moldovanı tanıyırdılar. Ukraynanı tanıyır da, Azərbaycana gəldikdə haradasa əmbar olurdular ki, güya bu fərqli bir vəziyyətdir, orada nə bilim azlıq var. Cənab Prezident bununla bağlı vətən müharibəsi zamanı maraqlı bir ifadə demişdi ki, dünyanın fərqli-fərqli yerlərində bu qüvvələr savaşırlar, dalaşırlar, müharibə vəziyyətindədir. Amma Ermənistan məsələsində bunlar bir araya gəlirlər. Vətən müharibəsi zamanı Macron, Fransa prezidenti bəlkə də neçə dəfə zəng eləmişdi ki, müdaxilə eləsin. Qərbli ekspertlər açıq mətnlə Twitterdə yazırlar ki, çağırış eləyirdilər ki, Rusiyaya müdaxilə etsin. Mən qərbli regionla bağlı ən tanınmış ekspertinin dilindən şəxsən eşitmişəm ki, Rusiya başqa yerlərdə destruktiv qüvvədir, amma bu məsələdə Qarabağ məsələsində rolu müsbətdir. Və çox təəssüflər olsun ki, bu mövqe indiyənə qədər davam edir. Regiona səfər eləyən Amerikanın nümayəndəsi Louis Bono Ermənistanda mətbuata müsahibə verəndə dedi ki, onun ilk işlərindən biri Rusiyalı həmkarı ilə məsələni müzakirə etmək olub və deyib ki, bu məsələdə istənilən qüvvə ilə əməkdaşlıq edə bilərik. Eləcə də Toyvo Klar bayaq adını çəkdiyimiz göstərir ki, Ermənistanda müsahibə zamanı 3 tərəfli bəyanatda sərhəd buraxılış məntəqəsi yoxdur. Və yaxud başqa bir çıxışında deyir ki, bu məsələnin həll edilməsi üçün Rusiyaya əlavə, Rusiya silahlı qüvvələri, təsəvvürün Avropa İttifaqı, əlavə funksiyalar verilsin, skanerlər verilsin. Bu, Avropa İttifaqıdır ki, Ukraynada Rusiya ilə savaşır. Bəli, görürsün, nə dərəcədə bunlar bu Qarabağ məsələsində, daha doğrusu Qarabağ məsələsi yoxdur, yəni Azərbaycan-Ermənistan qarşı durmasında nə dərəcədə bunlar riyakar, saxtakar bir mövqə tuturlar, həm özlərini biabrirlər, həm də bir daha göstərirlər ki, həqiqətən də gərək biz yalnız və yalnız öz gücümüzə arxalanaq. Tural müəllim, bax, bizim qələbəmizin də, əminamanlığımızın da təminatçısı özümüzün geostrateji resursumuzdur.
Bunu dedikdə mən ilk növbədə bizim birinci fəal diplomatiyamızın bütün o işlək instrumentlərini əhatə eləyən məfhumu anlayıram. Digər tərəfdən bizim ordumuz və iqtisadiyyatımızdır ki, onlar etibarlı şəkildə həm güclənirlər, həm də potensiallar artırır. Və digər tərəfdən də dünya birliyində maraqlarımızı kim istəyir, kimə xoş gəlmirsə gəlməsin, amma biz maraqlarımızı yerləşdiririk. Ermənistanın, bax bu sarıdan, heç olmasa minimal bir tərzdə göstəricisi varmı, yoxsa yox? Əgər yoxsa, bu ola biləcəkmi yaxın zamanlarda, yoxsa? Məncə Ermənistanın heç minimal bu baxımdan göstəricisi yoxdur və mən ehtimal edirəm ki, Ermənistanın ümumiyyətlə yaxın gələcəkdə dövlət kimi, subyekt kimi de jure mövcudluğu qalsa da, de facto onun hansısa istər regional, hətta regional kənarda demək doğru deyil. Ümumiyyətlə, regional bir ölkə kimi də mövcudluğunu yalnız xəritələrdə, bir də BMT-də o səs verilən zaman yazılan Armeniya lövhəsi kimi saxlayacaq. Bundan uzağa gedə bilməyəcək. Təqsiri öz boylarında axtarsınlar, özlərində görsünlər. Çünki 30 il ərzində işğal faktoru mane olurdu ki, Ermənistan gözü dumanlıydı. Elə bilirdi ki, bu işğal daimi olacaq. Azərbaycan torpaqlarını rəsmiləşdirəcək, legitimləşdirəcək və bu olmadı. 2 il biz Ermənistana vaxt verdik. 2 il ərzində dərs götürmədi və beləliklə də burada Ermənistanın indi yenə sonunda bunu demək istəyirəm ki, ümumiyyətlə Azərbaycanın qələbəsini, Azərbaycanın müstəqil siyasətini, müstəqil güclü liderini nəyə görə həzm edə bilmirlər? Çünki qərblilərə, hətta Rusiyaya, müxtəlif güc mərkəzlərinə konformistlər lazımdır. Onların dediyinə oturub duranlar. Əgər siz müstəqil siyasət aparsınızsa, sizin müstəqil lideriniz varsa, öz vizyonu olan, görünüşü olan ölkəsinizsə, onda sizin siyasətinizi heç kim bacarmayacaq. Siz bizi qani etmirsiniz. Heç kim bəyənməyəcək. Bu mümkün deyil. Bu çobut reallıq. Bəli. Və bir günləri hörmətlə qonaqlarımız, mən sizə təşəkkür edirəm iştirakınıza görə, çox dəyərli fikirlərinizə görə və həqiqətən də biz bir daha əmin oluruq ki, nə qədər ölkə özünə güvənirsə, öz gücü ilə dünya səhnəsində çıxış edirsə, özünü təsdiqləyə bilirsə, bir o qədər də o qeyri-sağlam qüvvələr bunu qıcıqla yaşayırlar və çalışırlar müxtəlif fitnələrlə, fəsadlarla bu ölkənin imkanlarını əhatələsinlər, ona maneçilik törətsinlər və biz bunu Qafqazda bir daha da görürük. Ona görə də bu həm də o deməkdir ki, biz düz yoldayıq və bu yoldan bizi heç kəs döndərə bilməyəcək. Bu qədər, hörmətli tamaşaçılar. Təşəkkür edirəm diqqətinizə görə. Salamat qalın, efirlə görüşlərə dək.